Bakıda narkotik maddə ilə saxlanıldı, amma digər əməllərinin də üstü açıldı. Araşdırma zamanı onun oğurluq etdiyi də ortaya çıxdı. Səbail rayon polis idarəsinin 39-cu polis bölməsi əməkdaşlarının daxil olmuş məlumat əsasında keçirdikləri əməliyyat tədbirləri nəticəsində üzərində qanunsuz olaraq narkotik daşımaqda şübhəli bilinən Bakı şəhər sakini əvvəllər məhkum olunmuş Əkbərov saxlanılıb. Şəxsi axtarış zamanı ondan çəkisi 1,3 qram heroin aşkar edilərək götürülüb. Ətrafında aparılmış tədbirlərlə onun digər cinayət əməlinin də üst açılıb. Polis əməkdaşları tərəfindən Əkbərovun yanvarın 9-unda Əhməd Cavad və Rəsul Rıza küçələrində İki avtomobildən şüşəni sındırmaq yolu ilə pul, sənəd, qızıl zinət və məişət əşyaları uğurlaması da müəyyən edilib.